Planeta Parni İzbaku komandasının yeni serialının çekiliş meydançasından isti isti görüntüler. Emektar artist Gülistan Aliyeva'nın Gəncəm adlı mahnısına çektirdiği klipin ikinci təqdimat mərasimində yaşananlar. Show Business əhli Elnur və Lalə Məmmədovanın LTV-yə ekskluziv müsahibəsi. Rating tsunamisinə tab gətirə bilməyərək çəkilişləri dayandırılan seriallar. Hollywood'un ən varlı qadınları və onların illik gəlirləri. Məşhur ulduzların qalmaqalları, soyuq müharibələri və bilmədiyiniz bir çox gizli məqamlar TV Maqazində.